Esinizdə bolsa avalları Umrə ziyarəti bir ildə 2 martda bahar və Ramazan mövsümündə amalga aşırılar yedi. Bu barada 2018-ci ildən başlayıb barcha çəkilovlar alıb təşləndi. Hac kvotası 2022-ci ildə 7000-dən 12000 nəfər gəçə. Bu il isə 15000 nəfərə aşırıldı. Hacga baradgan ziyarətçilər üçün yagana online açıq aşkara navbat tizimi yangidan cari qılınadı. Bunda barcha viloyatlarda hac markazları təşkil etiladi. 2030-yilga qadar haj ziyoratiga boradigan fuqarolarning soni bosqichma bosqich yiliga 24 ming nafarga yetkaziladi. Yangi tariximizda musulmonlar uchun muqaddas hisoblangan Ramazon va Qurbon hayitlari 3, 4, 5 kun dam olish kunlari bu yil ham farmonga qo'l qo'ydim. Nimaga? Mana shunday qadriyatlarimizga munosib bo'lishimiz uchun. Nimaga? İlim bilen münasip buluşumuz için. Nimaga? Bilim bilen Buxoriylar, Maturidiylar, Termiziylar qayerda bor? Şularga münasip bulup, şularda talimiga münasip bulup iş qilsak, biz hiç qachon kam bo'lmaymiz. Ana shunda biz büyük babalarımızda davomchisi bo'lamiz albatta. Men bunga ishonaman.